Efirdə çətin sual verilişidir. Studiyada mən Tapdıq Fəradoğlu. Bugünkü qonağımız Müstəqil Həyat İnkişaf və Dəstək Mərkəzinin direktoru Aydın Xəlilovdur. Xoş gəlibsiniz. İlk sualım ictimaidir. Ümumiyyətlə, həyatda, küçələrdə, avtobusda, dayanacaqlarda insanların bir-birinə ictimai münasibətisi qan edirmi, xüsusilə də əlillərə? Bu biraz həqiqətən də çətin sualdır. Məsələ ondadır ki, yəni münasibətlər müxtəlif olur. Əgər siz sual versəydiniz ki, 5-6 il bundan qabaq necə olub? Mən deyərdim ki, hə, doğrudan da əllərə qarşı çox pis münasibət vardı. Amma 5-6 il ərzində qeyri-hökumət təşkilatları xeylaq bir maarifləndirmə işləri aparıblar və təbliğ işləri aparıblar ki, həqiqətən də əllər hamı kimi bərabər hüquqlu insanlardır və münasibətlər bir balaca dəyişilib, lakin problemlər hələ də mövcuddur. Azərbaycanda 430 minə qədər əlil var. Bu, təxminən Sumqayıt, Gəncə kimi böyük bir şəhər deməkdir. Əlillərə qarşı qanunvericilik münasibəti necədir? Real həyatda münasibəti necədir? Sizi, yəni, bir fakt deməliyim ki, Azərbaycan həqiqətən də elə bir ölkədir ki, bizdə yetərincə yaxşı, qəşəng qanunlarımız var. Amma bizim bir problemimiz var, onların icra mexanizmləri hələ də tətbiq olunmayıb. Yəni, əlillərə, yəni rahat həyat üçün əlillərin hüquqlarını müdafiə edən qanunlarımız var, amma onları icra edən mexanizmlər və yaxud da hansı bir orqanlar onun yaxşıca üstünə düşməyiblər və biz həqiqətən də bu problemlə üzləşirik. Misal üçün, yəni təhsil sistemi, təhsil problemləri və işə cəlmə problemi. Ümumiyyətlə, əlilliyə qarşı Azərbaycanda tibbi baxış üstündür, yoxsa sosial baxış üstündür? Hələ ki, tibbi baxış daha üstündür. Çünki hələ də biz əlillər yetərincə, məniyyəndir ki, sadəcə 10% təhsil ala bilir. 10% işlə təmin olun. Yəni, qalanlar işsizdir, qalanlar təhsilsizdir. Bu da onu göstərir ki, həqiqətən də əlillərə tibbi yanaşma, yəni baxımdan yanaşırlar və onları hələ də yararsız və xəstə adam kimi hiss edirlər və görürlər. Sosial münasibət necədir? Ümumiyyətlə, sosial infrastruktur necə qurulubdur əlillə qarşı? Məsələn, xarici ölkələrdə gedirsən, əlillər üçün avtobuslarda ayrı qapılar var, küçələrdə əlil yolları var, sonra deyək ki, binalarda əlil yolları var, təhsil müəssisələrində əlil stolları var, iş yerlərində əlil yerləri var. Azərbaycanda necədir? Azərbaycanda yenə də deyim ki, təzə-təzə başlayıblar nəsə etməyə, amma bu problemi bu yəni o qədər də dərindən öyrənmədikləri üçün, misal üçün bəzi yerlərdə, parklarda və digər ictimai yerlərdə panduslar tikiblər, amma onların dərəcələri çox yüksəkdir və insan əl arabasında onunla qalxmağa, düşməyə bacarmır. Çünki həqiqətən də onun üçün rahat deyil. Və yaxud da yollar çəkilir və əlləri nəzərdə tutmayıblar, ictimai yerləri nəzərdə tutmayıblar. Əlil insan nəinki təhsil almaq, işlə təmin olmaq, yəni işə getmək, həm də yəni ümumiyyətlə asudə vaxtını yəni səmərəli keçirə bilmir. Çünki həqiqətən də ora əl arabasında və yaxud da digər avadanlığı dəvə vasitələr olmadan daxil olmaq mümkün deyil. Ölkədə əhalinin təxminən 5%-nə qədər əlillər təşkil edir və müharibə edən bir Azərbaycan Respublikası var. Qarşıda bizi hələ nə gözləyər bilmirik. Belə olan halda ölkədə təhsil hamı üçün, səhiyyə hamı üçün, iş yerləri hamı üçün, nəqliyyat hamı üçün şüarlar irəli sürülür. Məsələn, əlinin deyək ki, məktəbə çatması üçün pilləkənlərindən keçmək imkanları varmı? Təyyarəyə minmək üçün o uzun yolu getmək imkanları varmı? Deyək ki, məsələn, müxtəlif bu sanuzellərdən istifadə etmək üçün imkanı varmı? Su içmək üçün imkanı varmı ki, o, məsələn, əl çatımlı olsun? Təəssüflər olsun ki, siz sadalığınız bu şərait bizdə yoxdur. Və tək bir məktəblər olar ki, misal üçün, orada pandisli, onu da yəni qeydələrin sayəsində tikilib, hansısa bir layihə çərçivəsində və s. Düzdür, indi misal üçün, bizim Əmək Əhalinin Sosial Müdafiə Nazirliyi, yəni binası təzə remontdan keçim qabağında pandus var, Respublika sarayında, Heydər Əliyev sarayının qabağında, yanında pandus var, əl oyunları, amma bu yetərli deyil. Yəni, mən yenidirəm ki, biz əlillər elə düşünürük ki, bizi müavinətlərdən, müavinət verməkdənsə müavinətləri o bizim üçün şəraitin, iş yerlərin, təhsil yerlərin yəni uyğunlaşdırılmasına yönəlsəydi daha yaxşı olar. Nəyə ki, biz ömür boyu dörd divar arasında evdə qalaq və ancaq pensiya alaq. O pensiyanı da yaşamaq mümkün deyil. Ölkədə əlillərin təxminən 57 minə yaxını uşaqlardır. Uşaq, əlil uşaqların ümumiyyətlə münasibət necədir? Onların məktəbə, bağçaya getmələri üçün hər hansı şəraitlər yaradılıbdır?
Yox, təəssüf ki şərait yoxdur. Mən yenə deyirəm ki, qeyri-hökumət sektoru bu işdə, yəni təbliğ və maarifləndirmə işləri aparır, amma təəssüflər olsun ki, əksər məktəblərdə və tibb ocaqlarda və ya bağçalarda şərait olmadığından əlli olan insan ora daxil ola bilmir. Düzdür, misal üçün 5 ildən artıqdır artıq inklüziv təhsil dövlət proqramı həyata keçirib UNESCO-nun xətti ilə, amma yenə də bu layihə indi dayanıb, düzdür, təzədən başlamaq istəyirlər, amma təəssüflər olsun ki, 5 il ərzində ibtidai sinifdə oxuyan uşaqlar indi hal-hazırda təzədən evdə məktəbə təhsilə cəlb olunurlar və bu onların təhsilinə, onların intellektual səviyyələrinə, ümumiyyətlə onların güzarına və psixoloji təsir göstərir. Bu qanunvericiliyə görə iş yerlərində işləyənlərin 3%-ə qədəri mən bildiyimə görə əlillər olmalıdır. Məsələn, bu qanunvericiliyi Milli Məclis qəbul edibdir. Ümumiyyətlə, dövlət qulluğunda, məsələn, deyək ki, sizin bu qanunu nəzarət edən, qanunun icrasını, yəni birbaşa cavabdeh olan Sosial Təminat Nazirliyi var, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi. Bu nazirliyin özündə 3% əlil işləyirmi? Milli Məclisdə 3%-ə qədər əlil işləyirmi? Dövlət qulluğunda 3%-ə qədər əlil işləyirmi? Təbii ki, işləmir. Mən yəndirəm ki, bizim yəni, o qanunda əvvəl haradasa 5-6 il bundan qabı 3%-dir. İndi isən saylandı. Haradasa 25 nəfərdən biri 50 olan insan olmalıdır. Amma təəssüflə olsun ki, indi iqtisadiyyat vəziyyətinin yəni, pis olması, iqtisadiyyat böhran və s. belə bir şirkətlər və ofislər, yəni mən Azərbaycan şirkətlərə nəzər tuturam, 25 nəfərdən artıq işçi yoxdur. Və buna baxanda heç bir şirkət onda qanundan kənar çıxmır. Çünki 25 nəfərdə olmadığı halda 50 götürə bilməz. Amma qaldı ki, böyük şirkətlərdə mən yenirəm ki, orada yəqin ki, yetərincə nəzarət yoxdur ki, yəni orada 50 olan insanı işləmir. Azərbaycandakı əlillərin 80 mini birinci qrup əlillərdir. Ona xüsusi qayğı lazımdır, xüsusi tibbi qayğı lazımdır, sosial qayğı lazımdır, mənzil şəraiti lazımdır, xüsusi, yəni onlara qulluq lazımdır. Yəni, bax, bunların bu ehtiyacları ödənilirmi? Qismən ödənilir. Hal-hazırda, misal üçün, dövlət təbii ki, yəni evlər tikir, maşınlar verir, amma hal-hazırda birinci növbədə təbii ki, Qarabağ əhalisi üçün, amma yəni mən başa düşürəm, yəni onlar birinci növbədə olmalıdır. Amma ümumi əlillər yəni çox sayda olduqları üçün və onlar çoxdandır yəni növbədə olduqları üçün onlar kənarda qalırlar. Və hal-hazırda mən yenə də ki, bəziləri həqiqətən də ehtiyacı olduğu halda həm evə, həm tibbi yardıma və s. yenə də yetərincə tibbi yardım ala bilmirlər. Azərbaycanda əlillərin cəmiyyətin tam hüquqlu üzvünə çevrilməsi üçün bütün sahələr üzrə qanunvericilik bazası möhkəmlənməlidir, yoxsa sosial yəni problemlər aradan qaldırılmalıdır? Mən düşünürəm ki, burada yəni hansı birinci və yaxud vacib sualı düzgün olmazdı. Məncə həm qanunvericilik bazası möhkəmlənməlidir. Bildiyiniz ki, yəni bizim dövlət artıq 50 olan insanlar hüquqların konvensiyasına qoşulub və orada çox gözəl bir maddələr var və inanıram ki, bu ildən bəri bizim dövlətimiz həqiqətən də o konvensiya əsasında bütün yəni lazımi şərait yaradacaq. Amma yenə deyirəm ki, həm ictimaiyyət, həm dövlət yəni bir yerdə artıq həm psixoloji maneələri, həm fiziki maneələri, həm də digər maneələri aradan qaldırmalıdır ki, 50 olan insan sərbəst olaraq, müstəqil olaraq, heç kəsdən asılı olmayaraq təhsil alıb, işə gedib, yəni özünü dolandıra bilsin və həqiqətən də bu dövlət üçün xeyir gətirsin. Həm özün üçün, həm dövlət üçün. Və özünü həqiqətən tam bərabərli, tam hüquqlu şəxs kimi hiss eləsin və bunu dövlət də görsün və ictimaiyyət də. Əlillərə qarşı psixoloji və tibbi reabilitasiya mərkəzləri tam təminat verirmi ölkə əlillərinin, yəni problemləri üçün? Təəssüflər olsun ki, Azərbaycanda mövcud olan reabilitasiya mərkəzləri qismən reabilitasiya, yəni tibbi reabilitasiya göstərir, amma psixoloji reabilitasiya keçirmirlər. Yəni psixoloji reabilitasiyalara sadəcə qeyri-hökumət təşkilatları tərəfindən yaradılmış icma əsaslı reabilitasiya mərkəzlərində hansısa bir yardım ala bilərlər. Amma onların yəni imkanları məhdud olduqları üçün, onların az olduqları üçün, yəni bu yetərli deyil. Siz təsəvvür edin ki, misal üçün uşaqları götürsək, Azərbaycanda 17-yə yaxın icma əsaslı reabilitasiya mərkəzi var və onlar bu 10 il ərzində haradasa 5000-ə yaxın uşaq, 50 uşaq əhatə edilib. Amma Azərbaycanda 56 mindən artıq uşaq var. Bu az bir rəqəmdir. Efirdə çətin sual verilişi idi. Studiyamıza gəldiyinizə görə təşəkkürümü bildirirəm. Sağ olun. Dəvət elədim. Çox sağ olun.